الدكتور البخاري رحمه الله أوقف مواقيت كتاب مواقيت الصلاة كتابون كتار دي يعني نماز الله تعالى كسر أصان كتابنا ف أصان عرب سوزي دي يعني عرب dilinde lügati manada ilan demeydi, ilan etmeyi. Yani azan sözü Arap dilinde ilan etmeyi demeydi. Neyse ilan edilsin. Ona göre Allah subhanahu teala buyurur وَاَذَانٌ مِنَ اللّٰهِ وَرَسُولِهِ. Bu Allah ve Resulundan bir ilandır. İlan verir. Ve uzun demeli uzun sözünden götürülür. Yani uzun sözü de bu sözdendir. Yani kulak. Kulak asmak. Yani azan, bu elana kulak asmak. Yani sözler, öyle söz götürülür ki hem dinleyin, hem kulak asmanın bağlılığı var birbirinden. Hemsinin, lakin şeriyette ise azan sözü, demeli, namazın vaktinin xüsusi ləhslərlə elan etməkdir. Xüsusi ləhslərlə, xüsusi təyin olunmuş ləhslər, yəni sözlərlə namazın vaxtını elan etməkdir. Azam budur. Lakin şəri mənada. Və necə Qurtubi rəhməhullah buyurur ki, baxmayaraq azam az sözlər deyilir orada və bəzi sözlər təkrarlanır. Lakin böyük məna daşıyır. Böyük məna. Bu elan. Və bu elan deməli başlayır. Özü xüsusən bu elan, özü fikir versin hamısı çoxsu deməli əqidə məsələlərinə aiddir. Yəni orada bu elan müsəlmanın əqidəsini göstərir, yolun. Müsəlman kimdir? Nəyə çağırır müsəlman? İslam nəyə çağırır? O bəyan deyir, elan deyir. Və burada deməli başlayır nə ilə azan, təkbirlə, yəni Allah-u Əkbərlə. Bu müəzzin, ən birinci bu elanı deyəndə başlayır Allah-u Əkbər. Və bunu dörd dəfə təkrarlayır. Bildirir ki, ən böyük kimdir? Ulu kimdir? Eşidən bu elanı, bunu cəmaatın yadına salır. Siz cəmaat yaddan çıxır, tez-tez yaddan çıxardırlar. Və bu söz də Allahın nəyə dəlalət edir? Allahın varlığın, onun uca olmağın, qüvvətli olmağın, bütün məxluqasından böyük olmağın və s. və s. Bu elan. Allahu Əkbar. Və sonra müəzzin, yəni azan verən bu elanı davam edən neyiniz? Tövhid məsələsinə toxunur. Və şirki bəyan edir. Ki ilah yoxdur. Bir Allah subhanahu taala-dır. Hansı ki o söz hansı sözdür? Əşhədu ən lə iləhə illəllah. Elan edir ki Allahdan başqa ibadətə layiq olan məbud yoxdur. İbadət ancaq Allah olmalıdır. Qeyrisi nəsə ibadət şirkdir. Bu elanı davam edir. Məzir. Və sonra bəyan deyir ki, onun əhlən kifayət deyil. Bir dənə ibadət ancaq Allaha və şirkdən qorunmaq hələn kifayət deyil. Bu da olmalıdır yanında. Muhammed Rasulullah. Onun öldürür, əşhədu ən lə Muhammed Rasulullah. Bu əməzin bu sözdə hələ belə demir. Elandır bu, elan. Və deyir ki, əşhədu ən lə Muhammed Rasulullah. Və bu bir ibadət. Muhammed Rasulullah, necə bəyan deyib, o cür olmalıdır. Aydındır. Muhammed sallallahu aleyhi ve sellem necə o ibadəti göstərir, o cür olmalıdır. Hər kəs öz ağlından uydurub yox. Sonra həmsinin Muhammed Resulullah sallallahu aleyhi ve sellem də bəyan olunur ki, bu ibadət ancaq bunun yolunda olmalıdır. Yəni, bu necə göstərib o cür. Bu, buna elandır. Sakir. Sonra həmsinin müəzzin bundan sonra dəvət edir nəyə? Dəvət edir namaza. Heyyə aləssalə. Gəlin namazdır.
Və deyir, hansı ibadət lazımdır indi eləmək. Hansı ibadəti lazımdır eləmək. Hətta La ilahe illallah, bundan qabaq ki, Muhammed Rasulullah düz gəlsin sənin etiqadında. Gəl bunu gör. Gəl. Həyyə aləs-salə, namaza çağırır. Özlü məşkdə, cəmaata, cəmaat olmağa, bir yerdə namaz qılmağa. Və sonra deyir, həyyə anil-fələh. Deyir, nəyə çağırır? Necət tapmağa. Bu dünyada və ahirətdə. Deyir, həyyə anil-fələh, yəni namaz qılmaq, gəlin, gəlin necət tapın. Həyyə anil-fələh. Və sonra yenə Allah subhanətə alə təkrarlanır orada. Təkbir olunur. Allahu əkbar, Allahu əkbar və la ilahə illallah. Bu azam budur. Necə? Rasul sallallahu aleyhi və Ali ibn Əbi Talib və qeyri sahabələr belə azam edirdilər. Həmçinin azam biz dedik ki, namazın vaxtın girməyin bəyandır. Dəlat edir. Adın buyurun. Və həmçinin cəmaat olmağa çağırır, cəmaata. Və həmçinin İslamın şüarlarını yaşatmağa çağırır. İslamı yaşatmağa. Bilən dildə yox, əməldə də. Onun görə, hətta